İndi kalmışam çölde. Gedim maşında kalıram. Bahçıya deyirəm, kime deyirəm, bana heç kim bir dana kömək yoktur. Ağdam rayonu Təzəkənd qəsəbəsi sakini Quliyev Zakir 2-ci Qarabağ müharibəsi zamanı yaşadığı evə dəfələrlə mərmi düşməsi nəticəsində ciddi ziyan dəydiyini deyir. Dam örtüyü tamamilə dağılmış evə görə sənədlərini icra hakimiyyətinə təqdim etməsi üçün bələdiyyə sədrinə versə də, bu günə kimi heç bir yardım almadığını iddia edən şikayətçi ölkə başçısına müraciət edir. Mən Quliyev Zakir, Ağdam rayonu sakini, Təzəkənd qəsəbəsində yaşayıram. Gedən müharibə ərzində bu evə mərmi düşüb. Mərmi əsasında bu ev dağılıb bərbad vəziyyətə düşüb. Bu evdə bir dənə əsər alamam, bir dənə geyim əşyası, miti, şikil, heç bir şey əldə edə bilmədim, çarda bilmədim. Yəni mən indi gəlmişəm. Məndən Ağdamın İcra başçısının mağını Xəqani müəllim məndən sənət istədi, evin şəkillərini istədi. Mən onu götürdüm çəkdim, apardım, Sovet sədrinə verdim, Sovet sədrinə. Bunu apardı, qoydu maşınla, heç bir yerə təqdim eləmədi. Təqdim eləməyəndən sonra mən gəldim ki, mənim sənətlərimi apardınız, verdiniz mi? İzahimətin mavinlə. O da mənim sənətlərimi verməmişdi maşından. Getdim, özüm çıxartdım. Mən indi qalmışam çöldə. Gedim maşında qalıram. Bahçıya deyirəm, kimə deyirəm, bana heç kim bir dənə kömək yoxdur. Bütün olan evlər bərpa olunub, təzdən sökülüb, düzəldilib. Hər bir kəsə devlət ayırdığı pulu 12 min, 15 min, 10 min verib, mənə 1 manat pul verməyib, nə də mənim evimə təmir gəlməyib. Xahiş edirəm, prezidentimizdən rast ki, belə ki, mən Azərbaycan vətəndaşı deyiləmsə, mənə başqa ölkədən sığınacaq versin, mən çıxım gedim, başqa ölkədə yaşayım. Çünki burada Sovet sədri mənim belə də ki, düşmən kimi görür. Mən buna deyirəm ki, mənim evim təmir olunmalıdır, mənim məsələn evimə dənziyan ödənilməlidir, bu adam deyir ki, mənlik deyir. Deyirəm, sənlik deyirsən, niyə mənim sənətlərimi aparıb vermirsən? Bu da deyir ki, mənlik deyir, get kimə deyirsən, deyir. Mən sənətləri vermişəm ona, sənətləri aparıb qaytarıb gətirib. Deyirəm ki, əgər mənim sənətimi aparıb ora verməyəydin sən, mənim sənətimi niyə maşında saxlayırdın? Sən burada nə güdürsən, maddiyyət güdürsən, nə güdürsən bilmirəm. Açıq aşkar deyirəm ki, mən səndən maddiyyət güdürəm, maddiyyət istəyirəm ki, sənin də evini bərpa eləmək, mən sana kömək edirdim. Ayrı burada heç bir şey yoxdur. Qardaş, gördüyünüz evdə, bu vəziyyətdə mən qalmışam çöldə. Yenə deyirəm, prezidentdən mən başqa ölkədən sığınacaq istəyirəm. Yəni, gedirəm icra başçısının qəbuluna, icra başçısı da bana deyir ki, gözdə gələn tezdən çəkiliş gələcək, tezdən çəkiliş olacaq, sənin evinə onda baxılacaq. Mən ayrı qalmışam belə, bana bir dənə, mən dediyim odur ki, mən başqa ölkəyə sığınacaq istəyirəm. Mən belə başa düşürəm ki, qardaş, bunlar demək, bunlar məndən maddiyyət güdürlər. Mənim də bunlara verəcək maddiyyətim yoxdur. Mən özüm çöldə qalmışam, yəni çörə almağa mənim pulum yoxdur. Yəni gördüyümü bu evdə, bu dağıntıda, mən belə bir vəziyyətdə yaşayır, mən heç kimə pul verə bilmərəm. Yəni yoxumdur verməyə. Bunlar nə güdürlər, nə istəyirlər, məndən bilmirəm. Heç biri demir ki, bu bir dənə qulyonkanı tut başının üstünə, get bir qulyonkanın altında yaşayacaq. Bunu bana demirlər. Yeri gələndə mən danışanda bana təzik edirlər ki, sən heç bir yerə şikayət verməyəcəksən. Mən kimə şikayət edirəm? Mən xahiş edirəm, prezidentdən yamanına başqa ölkədə sığınacaq birisin, ya da lazımı təşkilatlara, orqanlara desin, məni evdən təmir eləsin.